Salam, səni tanıyıram. Ödəniş etmək lazım gələrsə, Aa! əlinin altındadır. Aa! Sənə lazım olan, axtardığım koddur. İstəyim budur. A kart. A! Cashback. Belə, hamını təəccübləndirən yeni rəqəmsal kart. A kart. A kart hər yerdə, hər an, hamo üçün. Salam. Salamlar. Söhbətgah podkastına xoş gəldiniz. Azərçay və Akartun dəstəyi ilə bu gün biz nəzərə alsaq ki, oktyabr ayı süd vəzi xərçənginə mübarizə ayıdır. Biz ədətən belə bir şey olur da, ədətən bu xəstəliyin adını çəkmək istəmirlər. Bəli. Qorxurlar. Qorxurlar, hə, deyirlər ki, o mərəs, o zəhrimara qalmış. <gülüyor> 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 Müxtəlif adlar çəkirlər, amma istənilən halda bu ayrinsa adı çəkilməli və problemin ə, kökünə qədər gedib ə, çıxmalı olduğumuz bir məsələdir. Doktor ə, Ceyhun bəy ilə biz süd vəzi xərçəngi niyə, necə və hansı formada yaranır, aradan necə qaldırmaq olar, ümumiyyətlə olar mı? Bu mövzuda söhbət eləyəcəyik. Doktor, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Doktor Niyə Bu xəstəliyə tutuluruq. Bu hastalığın kökü nedir? Yani elim bunun köküne gelip çıkmıyor ki bu bize insanlığa hardan gelip? Ben size böyle Eğer işin əslinə gidersek bunu bilseydim Nobel mükafatı alardım. <laughs> ve emin olun ki de onu o mükafatın da buna verilen mebları götürseydim hiç burada oturmazdım yani <laughs> onun tam sebebi belli değil bütün kanser hastaları kimi her şey kimi niye yarandığını tam olarak bilmiyoruz yani bilime çok məlum değil ama neler buna eləyir? neler kimler risk grubundadı bu hakta danışabiliriz ne etkiliyor buna Kimə laş hər şey. <laughs> Günümüzdə hər şey. Yəni təcirlənməyən heç nə yoxdur deyə bilər. Amma başlanmış faktorlar var. Burada çox əhəmiyyətlidir. Genetik çox əhəmiyyətlidir. İndi sual ola bilər ki, yaxşı, genetikdirsə bunun genetiki niyə belədir? İşte onlar bizim bilinməz tərəflərimizdir. Amma bəzi ailələr, nəsillər var ki, həqiqətən onlarda çox sıx rastlanır. Məsələn, mən ...pasiyentlerim arasında 5 bacı var... ...dördü süt ve zıhır Yani bunun artık gidip genetik test vermesine ihtiyaç yoktu. Yani belli olur ki bunlar da... Gene... Yani ...niye bunlar da genetikti? Artık onu genetikçiler daha yakışabilir. Bu arada bir haşiye çıkım diyeyim ki... ...ben tibbin geleceğini de genetika ve immunologiyede görürüm. Yani. Ben özüm bir cerrahım, onkologum ama... ...bizim gelecekte ekmeğimiz yok bu sahede... ...ben onu görürüm. Ee, genetik faktör çok önemli değil. bizim... İnsanlarımızın doğru bildiyi o qədər yanlışlar var ki onlardan başlamaq lazımdır. Yəni risk qrupunda olan, məsələn, südvezi xərçəngi çox sürətlə həqiqətən yayılmağa başlayır. Artıq hardasa düşünürük ki, xronik bir xəstəliyin halına gəldi yəni. Düşünün ki, mən bunu çox yerdə demişəm, biraz təkrar olacaq, amma statistik olaraq vermək üçün deyirəm. Əskidən mən Tibb Universitetində təhsil alanda tətidik 12 qadından birində süd vəz xərçəngi yaranır. Sonra mən Türkiyəyə getdim, təhsilimi orada davam elədim. Dedik 10 qadından birində. Sonra Başıya qayıtdım. Dedik 9 qadından birində. Günümüzdə 8 hətta 7 qadından birinə düşdük. Həqiqətən çox yayğındır və üzücü bir tərəfi də budur ki, əskidən 50 yaş və daha üzərində əslində pik dövrü var. Hər bir xəstəliyin rastlamasının bir pik dövrü var. Yəni bir qrafik kimi çəksək, məsələn, yaşla gəlir, amma bu yaş aralığında daha böyük qran pik yapar. 50 yaşdan sonra idi. Amma günümüzdə yenə də o saxlasa da, amma 40-ın altında çox düşdü, xüsusilə Türkiyə kimi bizim kimi yerlərdə. Məsələn, bu gün ayın neçəsidir? 19-u. Məsəl 21 bir xəstə əməliyyat hazırladı, 25 yaşı var. Yəni görün nə qədər gəncləşdi. Eh, gəncəşməyindəsə faktor nədir bəs? Çox əslində bilirsiniz, yenə də deyirəm. Mən bunları anlatsam belə bir söhbətgah etmə söhbətgahlar lazımdır, amma qısa onu deyim. Qida faktorunun çox önəmi var, biləsiniz yani. Doğru qidalanmırıq. Və yəqin ki, bəzən deyirlər ki, bəzən deyirlər ki, ya eski zamanlarda belə değildi, insanların stres az idi. Bəlkə eski zamanlarda stress bir fərqli idisə, bu gün stresimiz 1.10 artmış vəziyyətdədir. Stres faktorlarının çox çox böyürü yolu var. Xüsusilə də indi süd vəzi olduğuna görə, görəmən biraz açıq danışsam, yanlış bilinən o qədər şeylər var ki. Bu günlər biri gəlir başalovlu şəkildə, qadın, ana deyir ki, "A, nə olub? Nə problem var? Qızının 11 yaşı var, qızının 12-13 yaşı var" deyək ki. Düşür panikiyə ki, "A, mənim qızımda menstrual sikl hələ başlamayıbdı." konuşumuz Ayşə Gül arvadın qızı 11 yaşından baş. Yanlış bir şeydi. Əslində, means ona görə də başlayırlar, bəzən hətta erkən başlaması üçün bir şeylər eləməyə. Və ya da nə qədər gec başlaması risk o qədər azalır. Hı. Hmm. Siz i̇şte də bilirsiniz ya, mənim qızım 7-ci sinifdə oxuyur, 8-ci sinifdə oxuyur. Yəni sinifdə 2-3 nəfər qalıp biri də budur ki, bu hələ o adət dövrünə görmür. Ya görmürse görmür. Bunun eğer hormonları yerindeyse esirinde normal fizyolojini bu görür yani. İkinci bunun bir eks alternatifi. Kadınlarımız yaş olur 45 47 ya tanrı istemir artık Allah tanrı istemir ki sen artık bu dönemden kesilmelisin. Elebilirler ki dünyanın sonudu. Götürürler kaçırlar ginekologlara ben ginekologlarla çok sevdiğim arkadaşlarım var ama onlarla da bu yerlerde böyle o Loru dilde dese qırışıram. Onlar da götürürler tüpürürler qələmə, o el arasında demişken tüpürür qələmə, yazır hormon dermanları. O hormon dermanlarının tesiriyle süni olaraktan. Bunun adet dönemini uzadılar 50 ve 55 yaşın üzeri. Riski artırdı. Ne gerek var? İşte <gülüyor> onu <gülüyor> mene yok. Onu kadınlara sormak lazımdı. Ne gerek var? Sanki yenə de diyelim bakın əslində hayat dediğimiz şey bu bu balaca bir şey var ha bu sümük. Bunun içindedi yani. Bizim algımız da bunun içindedi. Dünyanın algılamamız da bunun içindedi. Verdiğimiz reaksiyon da bunun içindedi. İşte onlar o cüranlılar. Ya doğru mariflendirme yoktu. Ele bizim kadınlar ele bilir ki menstrual sıkıldan kesilmek bunun hayatının sonu Kadınlığın bittiği noktadır. ama ele değil. Normal fizyolojik olan kişilerin de menstrual öz dönemleri var ki kesilirler yani. Bu bir reallıktı yani. Bu bir fizyolojik bir şeydi. Senin yaşta. Ha demirem 39 yaşında başlayırsa bunun altında yatan bir sebep var. Özetini belə verim. Hı hı. Risk faktorlarından biri. Menstrual sıkıl ne kadar erken başlayıp ne kadar geç biterse o kadınlar riski daha çoktu. İkincisi. Dönüp olmuşu hamız sosyete. Hamız demirem ben onu razıyam. Bir kadın ekonomik olarak ayağının üstünde durmalıdır. Ondan sonra aile aldı. Ben buna katılıram. Görücü üsuluna eleyhineyem. Ay 15-17 yaşı tamam olmadan kadınların evlendirilmesinin eleyhineyem. Ama indi durduğumuzdan biri de budu. Yaş gelir 30, kariyer, kariyer, kariyer. Koy sonra aile kurum, koy bunu hallelim, sonra aile kurum. 30'dan sonra aile var. ikinci faktör. 30 yaşın üstünde ilk hamileliğini yaşayan kadınlar risk grubunda. Üçüncüsü figuran pozlar. Ben programlarda veya konferanslarda bu Becht üzüğünden Söğün'ün orada bir figüreye mi diye bir şey var yani. Aslında figüreye mi pozlar? Bu hemen meseledi. Bunu düşünerekten bazıları az hamilelik istiyor. Bir uşağı istiyor. iki uşağı istiyor. Veyahut da ki Mən gördüyüm üçün, yəni yüzlərcə xəstə ilə irtibatta olduğum üçün, bəlkə minlərcəsi ilə irtibatta olduğum üçün, bəziləri işte süd vəzində bir sarsaqlıq yaranar deyə uşağa süd verməyə qorxurlar. Mən bilkərlə bunu cinayət hesab eləyirəm. Uşağa qarşı da cinayətdir, özünə qarşı da cinayətdir. İndi gələk üçüncü faktora. Biraz giriş verirəm amma sonda əsaslandıra. Doktor, davam edə bilərəm. Əsaslandıram. Az uşaq doğmaq, az süd vermək, ilk hamiləliyini 30 yaşın üstündə eləmək risk faktoru və sadaladıqca da davam eləyə bilər. Dədəbabalar necə düzəliyiblə. Aslında <laughs> <bə gülüyor> kapitalizm körləyib də hər şeyi. Kəsib indi. <laughs> hə. Doğda deyirlər, əskidən işıq sad yox idi, axşam gəlirdim. Ona görə də 6-7 dənə səki. İndi öz aramız məsələn bizim də babalarımıza, dədələrimizə baxdıqda 7 bacı, 2 qardaş. Hmm. 9 qız, 10 qardaş. Belə şeylər çox olurdu, amma bu da var ki, bu iş var. Hə bir də bunu deyim. Məsələn Bir, bunu ben çok deyip, əslində mariflendirmenin temelinde dayanan məsələ budur, əzizlerim. Bakın dünyada süd vəzi xərçənginin en çok rastladığı ölkə, belki qabağınıza çıxab, hansıdır bilirsiniz mi? Danimarka, Hollandiya, Kanada. individual tek yaşayan kadınlar. Yox, inkişaf eləmiş ölkələr. deyə bilərsən ki, Kanada inşaf eləməmiş ölkədir, Danimarka inşaf eləməmiş ölkədir, Norveç inşaf eləməmiş ölkədir. Ola bilər daha çox yoxluyorlar, daha çox çıxır yoxsa orada. Çox təşəkkür edirəm, çox önəmli faktorlardır amma başqa bir şey də var. Elə buna gəlim. Ən az rastanır inşaf etməkdə olan və yaxud da ki etməmiş ölkələr. Afrikada falandır. Elə bizim özümüzdə inşaf etməkdə olan ölkə sıx Türkiyənin özü. Məsələn, Hı. heç çox da Afrikaya getmək, yəni orada çox screening testlər aparabilmirlər. Hmm. Ama indi dikkat edin. Gelin süt vezi kanserinden ölüme bakalım. Orada daha çok rast gelinir. Orada ölüm minimum, minimum seviyededir. Biz taraflarda daha az rast gelinir. Ölüm daha çoktu. Sebep işte o dediğim bu kafatasının içindeki yaklaşım terzi eyni zamanda mariflendir. Sual olunabilir. Doktor sosyoekonomik düzey, pul, imkan var, dövlet, her şey var. Niye var? İşte bunun da. Alkol. Oradaki kadınlar sevir günde bir bardak şarap içmeyi. Hiç demirem. Bir bardak diye de ne diye bir bir bakal diye. Hı. Günde bir bakal şarap içen bir kadınla içmeyen kadının arasında fark var. Yakalanma riski. Sigaret. Avrupa'da daha yaygındı. İşte o dediğim kariyer peşinde olmak. Onlarda daha yaygındı. Ona göre de az uşaq dünyaya gətirmək. Dünyanı onlar özləri üçün yaşayırlar. Biz ölüb çənəmiz gəlir dəyir yeri hala uşaq üçün yaşayan insanlardı yani. O amma nə var? Maarifləndirmə üst səviyyədədir. Sklinik testlər dövlət tərəfindən qarşılandığına görə, erkən dövrdə başladığına görə bunlar çox tez aşağıya çıxarlar. Ben, bu. E, Siz mənə sual verin. Yəni <laughs> sən mərtamdı gördüm xoşum da gəldi. Valla bu veriliş xoşuma gəldi. İlk başlanğıcdan xoşuma gəldi. Siz mənə sual verin. Siz mənə sual verməsənsiz, mən sizə imkan verməyəcəm isə məsəl. Çünki söz çoxdu. Mən danışsam bitirməyəcəm. Bax <laughs> <laughs> bu yoxlamadirsə, bunu mütləq cihaz və xəstəxana lazımdır. Özü yoxlaya bilmir evdə. Ha, bu da gözəl bir şeydi. Bu gün statistika göstərir ki, poliklinikaya südvezi kanseri, ha, bunu da deyək də, hər əlinə dəydiyin kütlə o demək qadınlar panikleməmələr lazımdır. Qadının özünün südvezində hiss etdiyi kütlənin 65%-70%-i xərçəng deyil. Kista ola bilər. Fibroadenoma ola bilər, xoşxassəli bir şey. Nə bilim, 100-cü xoşxəstəli -100 xəstəlik var, bir-bir sadalamayım, anatomiyaya girməyək. Bunların hər hansı biri ola bilər. Amma yenə də statistik onu göstərir ki, bu xərçəg xəstələr də ən çox özləri fərq eləyirlər. Biz buna da razıyıq. Ona görə deyir ki, qadınlar 16-17 yaşı oldu, menz görməyə başladınızsa, menz-dən 1 həftə sonra özünüz özünüzü müayinə edin. YouTube-da Allah şükür, məsəl sosial medianın sosial medianın yaxşı tərəfləri də var, amma inandırım sizi pis tərəfləri yaxşı tərəflərindən çox. özellikle. Ama yakışı Akıllı değiller. Ben akılsız telefon deyirəm onlara. Ama bunu akılsız biz eliydik. O aslında hakikaten akıllıdır. Gir ora muayene yaz. Minlerle sənə değerli videolar çıkacak. Seni eğiten videolar çıkacak. Onu orada öyrənə bilərsən. Bunu özün eləyəcəksən. Ama bu təbii ki bak bu sizin dediğiniz sualın kritik açar nöqtəsidir. Qadın özü əliyle bir kütleni hiss etdisə, gəldi muayineyə həkimə. Mənim yanıma gəldi deyir. İndi burda mən varamsa bir özümdən danışım da. Mənim mərkəzimə gəldisə biz də bunun mamoqrafiya üzü elədik, biopsiya elədik, xərçəng diaqnozu qoyduq. Necə oldu bu əlinə gələn kitlə ilə gəlib. Kit qismən gecikmiş xəstədir. Səbəb bir qadının əlinə kitlə gəlirsə və o kanser çıxırsa, o minimum onda 2 ildir var. Hmm. Yəni biz analarımız doğanda bu boyda doğmamdı kiçikdik, olduq, böyüdük. Əllə ilə hiss olunana qədər südvezixərçəngi biz doubling time deyirik də, ikiləşmə dövrü, biraz zəyifdir. Əksəriyyət hallarda. Ona görə də südvezixərçəngində, südvezixərçəngində xadın özü əli ilə hiss eləyirsə, deməli bu 2-3 il, il əvvəldən bunda var idi. İşdə i̇şte screening testlər, profilaktik müayinələr, mamoqrafiyalar, əlin, gözün görə bilmədiyini görən şeylərdir. Biz bunun peşindəyik ki, Bilinç budu, mariflendirme budu çünkü yaşım 35 oldu mu? 35-40 arası bir mamografiyadan geçim. 40'ın üstünde benim boynumun borcu dilde bir mamografiyadan geçmek. Mene Instagram'dan dostlarım atırlar, bir iki tane atır. <laughs> İsveçli hani Cem Yılmaz değil ya, ha, İskoç bilim adamları dediyse hmm. tamam da o zaman. İsveç bilim adamları artık mamografiyanın ya hayır ele değil. Günümüzde taramada, screening testlerde mamografiya kızıl standart. Bu olmalıdır. Bunu düşündüklerine göre o elden gelmeyecek, gözden görünmeyecek milimetrik ölçü daşlara çıkarılır. Geçenlerde ameliyat edildi. 6 milim, 7 milim. O bilisiz ne demek? iş bitti demek. Ama bir de bize getirirler. Ee, o, o, iş bitti diyor size. Ki 6 milimetre. O ne kadar kadar büyüyebilir? Ee, i̇kinci bir mesele. E, ikinci defa kayıtmak şansı olur mu? Ki yani, 6 milimden mi danışırıq? Hə də da, yani, bu, bu... erkən mərhələdə. Hə, erkən mərhələdə gördük kəs. Bu ikinci hmm. dəfə dövrelip dövrəlib qayıdıb gələ bilər. Əgər 6 milimlik tek ocaklı bir kanserdirse doğru bir əməliyyat olundusa, müalicə onun təkrarlanma riski. bakın biri var retsidif, biri var de novo tümör. Retsidivlə bəziləri onu qarışdırırlar. Özellikle insanlara doğru. Retsidif Mən o dediyiniz bu kitləni götürmüşəm. Ya yaxşı götürməmişəm. Ya da ki sonrakı müalicələrdə bir zəiflik olubdu. Götürdüyüm yerdə təkrar olunubdu. Bu retitivdi. Yəni təkrarlanmadı. Amma süd vəzi 2 dənədir və ya bir dənənin başqa alanları da var. Bunu biz götürdüyümüz zaman südvənin o biri tərəfində heç bir şey yox idi. 3 il 5 il sonra yeni səmələ gəldi vücut hmm. yaratmaq. Bu denovadır. Yəni bunun birinci xəstəliklə ilə əlaqəsi yoxdur. Ona görə də sizin dediyiniz recidivə bağlıdır. Recidiv 6 millimlik tümörlərdə recidiv deyil 100%-ə yaxın sağalma mümkündür. O ki qaldı bunun böyümə hüdudu. Bizim belli bir 17-18 yaşa qədər bütün canlıların böyümə bir hüdudu var. Bunun böyümə hüdudu yoxdur. Bu böyüyür, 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 böyüyür. İndi verilişdən sonra mən telefonumda sizə göstərəm parçalanır, dağıdır, parçalıya parçalıya gedir. Məqsədi nədir onun? Məqsədi vücudu yeyib dağıtmaq, öldürmək. Yəni bəzən deyirlər, deyirlər virusların məqsədi sənin bədənində yaşamaqdır da, ölməyisə də odur. Onun da məqsəd odur. Onun da məqsəd odur. Hüceyələrin genetikasında bir dəyişiklik yəğ olur. Öz formasını dəyişir və öz toxumasını tanımır. Və normal toxumadan müqayisədə Normal toxumayla müqayisədə genitkasını dəyişmiş həmin kanser hüceyrəsi daha sürətlə böyməyə başlayır. Ona görə vücudu daha çox sarır. Elə bil ki, rayonların birində bir bunt kaldırdılar. Orda onu beyin aynı siansda nəyin edir? Beyin bax vücudumuz doğa bizi elə yaradıb ki, inandı, tanrı deyyək, doğa deyyək. Biz bir yaradılışıq da yani. Doğa bizi, tabiat bizi öyle yaradıp ki bizim vücudumuz özü özünü koruma hususiyetine sahipti. Diyek ki bu yeni yeni emele geldiyse beyin diyor ki hemen otofa, otofajı prosesini işe salır ki onu özü öldürsün. Başlangıçta öldürür. Bakın kanser hücresi sizde de var. Sizde de var, bende de var. Ama bizim immunitetimiz güçlüdürse, vücudumuz, beynimiz eyni zamanda vücudumuz, bedenimiz onunla mübarize aparabilirse o kanser hastalığı yaratmayacak. Özü öldürür onu. Öldürür onu. Ne zaman öldürmür? Üsyan artık geniş vüset alırsa. Hani değil ya bastırılmayan üsyan. Metastaz neydi? Buradan avtobuslara doldurup ki çoğu üsyançıları başka rayona göndersen. Bak metastaz da oldu. Hemen avtobuslar kandı, limfadı. Metastazlar da o hemen o üşçanı kaldıran insanlardılar. Başka gidirler, başka yerde kaldırdılar. Bunun da temel sebeplerinden biri gıda qida faktörüdür. Gıdalanmadık. Vücut bakın, petkate eşit misiniz? Pet muayene, petkate. Pet Hem zat deb amanil ileki pahalı da bir muayenedi. Petkate yeni bir yani son 15-20 yılda tibbe giren bir muayenedi. Tasavvur edin. Muayenenin işleme üslubuna bakın. Alimlər araşdırır görür ki qardaş bu hüceyrə xərçən hüceyrəsi şəkəri qanımızda olan glükozanı normal hüceyrəyə nisbətən daha çox tutmağa başlayır. Daha çox yeyir. Niyə? Başlayanda bu boyda başlayır. Önünə keçməsən, qarşılaşmasan bütün vücudu sarar. Nə deməkdi? Sənin normal hücrəndən daha sürətli qidalanır, daha sürətli böyüyür qırx canı var da divin 40 canı kimi. Yani. Görürlər ki, bunlar şəkəri daha çox tutur. Bilim bu yöndən önəmdir. Yani amma deyirəm, dünyanı elm və bilim xilas edəcək, həqiqətən bu belədir. Bunlar deyək ki, hə, madəm belədir, biz yeni bir üsul. Tamam, mən biraz loru dildə danışaram, hə. amma insanlar bizi dinleyenlər anlasın. Mən tibbi terminologiyadan istifadə etmək istəmirəm. sade hani beyah bir söz dediyse birini anlatar kimi de. Yani ben <laughs> onlar anlasın diye diyor. Bilim gördü ki bu beledi pet katı. Pet katı nedir? Onu bahalı eleyen bilirsiniz nedir? Adi bildiğiniz kompüter tomografi muayenesi de Onu bahalı bizim damarımıza vurulan adi bildiğiniz şekerdi. Glukoz apteklerde 3 mata 5 mata satılır. Ama bu da değil. Xüsusi şekerdi. İşaretlenmiş şekerdi. Onu verirler bedene. Hastanı sokullar, pet katenin içinə. Əgər vücudda metastaz nə deməkdir? Həmin kanser hücerlərinin başqa ocaqda olması deməkdir. Əgər vücudda kanser hüceyrəsi varsa, sənin normal hüceyrən onu bir dənəsini udursa, bu beşin udur. Bu da işıq xüsusi işarətlənmiş şəkərdir axı. Onda kanser olan yerlərdə daha çox toplanırlar bunlar. Kateninin içinə soxursan, onlar başlayır işıq verməyə. Sən bilirsən ki, vücudun nə qədər sarıb, vücudun hansı yerindədir. nedir? Ona göre de tövsiye ederdim. Ümumiyetten hayatınızdan şekeri çıxarda bilersenizse, buna cani gönülden inanıram. Çöreği çıxarda bilirsiniz. Yakin sizde de olup da uşaq vaxtı analaz değil. Abala çöreği neyi doyumlu olsun. Ne kadar yanlış bir şeymiş. Çöreği ve şekeri çıkartsanız ve Açlık sürenizi buna cani gönülden inanıyorum. Cani gönülden inanmak dediğimde 2000'li yıllarda bir Japon alimi evet. aralıklı oruca göre de e, Nobel mükafatı. Bakın, şeker dediğim un memulatlarını ve şekeri çıkarın. Aralıklı olucu eli, yani hiç 16 saatlik bir o sadece suyla kalmağını bacarın. Sizi inandırırım ki ve bu bilimsel olarak da sübut olmuştu. Sizin kansere yakalanma oranınız normal popüliyetsiz sayesinde mükayese de kat kat az olacak. Hmm. Çünkü niye? Ya bu gidalan acından sen onu acından öldürürsen de yaranır gidalana bilmir. Zayıf düşür. Aralıklı oruca başlıyorsan beyin diye ki kardeş ben mən acami. Bana yemek ver. Bu yemeği veren yol burada. Çörekten bassan, pesoktan bassan, hmm. mürebbeden, baldan, torttan bassan, seninki bir gidalanırsa o sana minnettardı yani. Sonsuz sosyal yardım eliysen onu. <laughs> Doğru mu? <laughs> Bəs, <Ben, gülüyor> o daha çok güzel. Süt vəzi çengi necə öldürür? Yani ö, öl, birincisi budur ki ölüm e, onda neçə neferde görsək. Bütün ya. xərçenglər öldürdüyü kimi süt vəzi xərçengi öldürür. Vücuda yayılır. Axı süt vəzi çengi biraz belə şey baxılmır. Süt vəzi çengi getdi çıxartdı. Ha. Çıxartdı eyvallah işte onu deyirik də. De. Bir alanda bir ala, kiçik bir alanda olan bir üsyanı boğmaq daha asandı. Neyin ki 40 yerdə başlayan üsyanı. Yani o soru içeride geçebilirdi. elbette kardeş. Bizim için lazım olan şey budu. Onun mesela ona göre değil. Ölçü böğü ölçüye çatanda koltuğun altında metastaz verir. Beyne metastaz verir. Karaciğere metastaz verir. Ağciğere metastaz verir. Sümükler en sevdiği yerdi. Sonra da ne olur? Mualciye tabi olmayan bir vaziyete gelende artık tümör intoksikasyası değiriyor ona. Hastalar ondan yiyebilmirler, gıdalanabilmirler. vücuttan orqan yetmezliyinə girir, karacəy yetmezliyə girir, ağciyər yetmezliyə girir və insanı sonlu gətirir. Eee, öldürür doktor. deyəndə südvezi xərçəngi bıçağı nizzəni, nə bilim, qalxanı götürüb insanı bıçaqlayıb öldürmüşdü yavaş-yavaş içdən. Yəni orqanlara bütün digər xərçəng növləri kimi. Hə, südvezi xərçənginin bir avantajı var. Süt vəzi xərçəngi bir daxilidə olan orqan olmadığına görə, çöldə olan orqan olduğuna görə daha tez aşkara çıxarılma ehtimalı var. Bir də süt vəzi ilə mübarizə daha illəri getdi. Məsələn, bir mədəaltı vəzin xərçəngində yaşam 3 ildən 5 illə götürülür. Ödyollarının xərçəngindən 24 aydan 36 ay ilə ölçülür. Süt vəzi xərçəngində artıq deyirik, hətta evrə 4-də olsa belə bunun 5 illik yaşamı Böyük oranında çoxdur. Artık süt vəzi xerçengində ay 5 illik değil, 10 illik yaşamlara keçdik. Erken evrədə hasta xest xəstə aşkara onun 10 on il yaşaması artık 90 faizin üstündədir, 95 faizin üstündədir. Xerçeng gəldisə, bu bir dəfəlik yani... getmir. Yəni... Getmir. Getməsi... O canlı orqanizmdir, belə baş Yok Yox, sənin öz hüceyrəndir o. Yüceyrind o dışarıdan gələn bir virus deyil. O bir bakteriya deyil. O ya bir virusun etkisiyle ya bir zehrin etkisiyle. Hani deyirlər ya Çernobil hadisəsi Hı. olandan sonra Qara dəniz bölgəsində və yaxud da ki tutaq ki deyək ki Avropanın o bölgəsində, Hı. Balkanlarda tiroid kanseri, yəni qalxana bənzər Hı. vəzin kanseri o nə deyirlər? eee pik yaptı. Biz yüksəlişə keçdi. Niyə? Radiasiya normal dozadan yüksək dozaya keçdi. O radiasiya sənin hüceyrələrinin genetikasını dəyişdi. O hücre döndü oldu bir kanser hücresi. Kanser hücresi dediğin senin öz hücrelendi. O grahtan gelen bir hücre değil. Senin vücudunda seninle beraber yaşayan hücre. Beyin ise beyin hücrelendi. Süt vezi kanseriyse süt vezi hücrelendi. Prostat ise prostat hücrelendi. Yani. Sadece hmm. genetikası değişir. Onun DNA'sı DNA'sı değişir. Formasını değişir. Dönür olur bir her ne hücresi. Yad bir hücre. Ve ne olur artık krala Aşi olur, beyni asi olur. olur Təbi olmaq istəmir. Otonomdan çıxmaq istəyir, özü avtonom respublika qurmaq istəyir vücudda. Eee, gıdalanma deyirsiz. Bir görürsüz, eee, buna infotsigan deyə bilərik də. Videolar paylaşırlar. Flan bunu içsən, xərçəngin, nə bilim qarşısını alarsan. Ancaq rəngli şeylər yiyin, bitkilər yiyin ə daha sonra qələvi mühitini artırsanız o orada böyüməz və sairə və sairə və sairə bu tipli şeylər var. Bunlardan hansı elmidir? Yəni ki nə bizə yəni şəkər və un məhsulları ə, zərərli olduğunu bildik. Və bu elmi sübut hə, edildi. Hə bu elmi sübut olan bir şeydir. Bəs nələri yemək və ya bu qələvi mühit elmidirmi? Yəni həqiqətən mi qələvi mühit onun böyə bilmir və ya pomidor, bibar, xiyar onu böyməsinə imkan vermir. Bir kərə bunun özetin başlanğıcda bu cümlə ilə giriş edim Turan məndən. Deməli, elə bir qida yoxdur ki, 100% xərçəngi önnəsin. Və elə bir qida yoxdur ki, mən deyim ay cəmat, gedin bunu yeyin, siz xərçəng olmayacaqsınız. Bir kərə bunu bilə. Belə bir şey yoxdur. Məsələn deyirlər, Taylandda bir dənə bitki var, onu gətirirlər, nə bilim, ekzotik. Yox, qələvi mühitdə boşuna gəlmədi. Qələvi mühitə görə Rusiyada, Ukraynada 1-2 professor çıxdı, insanlar başladılar Soda. natrin sodanın vücudlarına yeritməyə. Bunların heç birinin elmi bir əsası yoxdur. Elmi əsası yoxdur. O qələvi mühitlə. Məs bax bu yanlış fikirlərə görə İnsanlar gedirlər. Benim mənim ən böyük şanlarımdan biri budur. İnsan al, al bunu ye, bunu ye, xərçəngdən qurtar. Biopsiyadan qaç, həkimdən qaç, kemoterapi öldürür, cərrahiyyədən qaç, Pıçak dəysə eşitməmiş olmazsınız. Ha, ha. ona bıçaq vurarlar. Onun erkeği var, Dişisi var. Diş var aha. Mənə deyəndə bunun erkeği var, Dişisi var. Dedim valla, mən üniversite üniversitete girmişim, ikisini oxumuşam. Bunun cinsiyet hakkında hiçbir bir məlumat oxumamışam. Yani. Hücre niye erkeğe çizilsin? <laughs> agresif olabilir. az agresif tip olabilir. Bu ayrı bir şeydir. <laughs> Ay, ben biyopsiya olmadan, o sualınıza da geleceğim. Hastam olup ki gelip, benim yanıma gelip de 5 yıl evvel. Bakmışım küçücük bir tümör. Demişim hanım size biyopsiya lazımdır. Gidip o Öce Yana filminde var ya nesi ben ne yapardık bir rol. <laughs> o simsiz Eşe telegraf. Evet. Hele bir kadına rast geliyor. ağlın olsun. Ayşe Gül'ü getdi həkimlər. Həkimlər öldürdü onu. İynəni qoydular ora, biapsi aldılar, bütün vücuduna yayıldı. Getdi bir Məmməd həkim var, ay onun da belə belə olsun. O da bıçaq vurdu, öldü, amma elə bir şey yoxdur. Bu qorxu ilə o qadın biapsidən qaçdı. Nəyə getdi? Əşçiq südünə. Nəyə getdi? Qatıx müalicəsinə. Nəyə getdi? Kələm, Taylanddan gətirmişəm. Qələvi mühüd. Nə bilim ay bu bitki, bunun kökü, bunun dibi, bunun gövdəsi. Nə oldu 5 il sonra mənim yanıma gəldi. Artıq dedim ki, sizə heç bir kömək eləyə bilmərəm. Süd vəzi çürümüş bir vəziyyətdə idi. Və bir də, və bir də və bir də insanın ağlı nəyə almur ha. Sual versən ki, ay insan, sən ağlı başında olan insansansa da, yaxşı bu ana südü. Biri gəldi deyirəm nəyinə malik olun? Ana südü ağ neft. Ya akıl mantığa sığan bir şey. <laughs> ya cemaat o öz evladına süt vermeye tapmış. Sen ana sütünü alır mısın? Herhalde gedirmiş rayonda kentte. bir <laughs> ki, Kim süt verilmiş de yani. Ne kadar meyanasız. Başta cehalet bu derim. Biz buna karşı muharebe parmağı. Bu da mesela. Babasının diyor süt. Evdönəvərşəndir. Yani Valla Allah Allah qəni-qəni rəhmət eləsin Sabirə, Cəlilə, Əbdülrəhim bəy Əkvərdiyevə və 100 neçə il bundan qabaq yazsalar da günümüzdə o qədər önəmlidir ki. Sual verirəm, deyirəm ay insan. Ay insan. Bu çürüyür də ağ neftimiz. <laughs> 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 Normal neft olmuyor da. Bilirsiniz o cür şarlatanlar ben onlara şarlatan değilim. Onlara karşı da benim büyük bir savaş açmış durumdayım. Bunu ben tanıyanlar da bilir. Çok sayılı da videolar çekerim. Bundan bağlı. Derim ay insan o şarlatandı. Özde size deyim ha. Bakın ele bele pullar da vermirler onlar. Meblerler ürkütücüdü. Meblerler ürkütücüdü yani. yani. Onunla özür müaciyle bilirdi. Əmərlə. Ən azından bu vəziyyətdən daha yaxşı bir vəziyyətdə ola bilərdi. Sual verdim ki, sən insansansan da gözün görür, qulağın eşidir. Can da candan ayrıldı. Ana, ata da görür. Bu sənin canında, ağrını da sən çəkirsən. Sən görmüsən ki, bu çürüyür, tökülür, irinidir. Nə deyir bəs sənin o şarlatanın buna? O şarlatan buna nə deyir? Deyir, deyir ki, lap yaxşıdır, parçalandı, irini gedir, təmizlənir. Bunlar da buna inanır, hələ davam eləyir. O bir... qədər mənim, o qədər mənim bu, bu cür xəstə. İndi sizə söz verdim də, bundan sonra bir istəkan çay çəndə olan hapsın səbəbini göstərəcəm. Deməli, gəyilmiş e, şeylərdən biri də Hindistanda bir rahibin olması meşənin içində gətirir. Orda xərçənkləri müalicə edir. Allah belə ordan eyni. Hə, deməli e, bu Rusiyadan bizə keçib çox belə maraqlı şeyi var. Aha, Rusiyada deyirlər ki, Hindistandadır, qiyməti budur ə pullar ödənilir, camaat düşür gəlir Hindistana. Tanımadığı, naməlum mən Hindistanda olmuşam da bu gigiyena məsələlərində problemi olan bir ölkədir. Meşənin içində o nəsə o, yidizdirir ona, nəsə eləyir və adamlar inanırlar ki, bu sağaldır. Amma insanlar dilini başa düşdüyü, ona danışdığı, bir əlində datası olan, yəni elmi datası olan, xəstəlik datası olan, nailiyyətlər olan bir adama İnam var. Bizdə həkimlərə inanmırlar. Və bu dəfələrlə göstərilib ki, burdan öz dəyərini alır, sonra uçur təyyarəminir, gedir Türkiyəyə, orada da eyni yoxlanışı eləyir, orada sanki bunu təsdiqləməyə çalışır və ya sərhədi keçir, cənub qonşumuz İrana keçmək istəyir. Bəlkə işin kökündə həkimlərə elə inanmamaq durur. Yəni niyə bizdə həkimlərə inanmırlar? Mən mən bu sual üçün özəl təşəkkür edirəm. Çox işıqlandırdı hamı bir konud. Bizim günahımızdır. İnsanları bu konuda günahlandırmırıq. Biz həkimlər olaraq özüm də onların səsinə mən heç yəni ay bu həkimlər ay həkimlər deməyəcəm. Ay uzmanlar və ya qeyri-uzmanlar deməyəcəm özüm uzman olsam da. Biz həkimlər o qədər yanlış əməlet olunmaması gerektiği zaman əməllət ehtiyacı olmadı kaldı əməllət etmişik. O qədər bu dərmana ehtiyacı olmadığı halda o dərmanları verib geciktirmişik. Və insanlarda da bu o domino təpқиsi verərək onlar bilirlər ki, a bu oldu, bu bu görsən falan yeri öldürür. Qəssabxana da deyirlər. Bilirsiniz, yəni çox açıqlamıyaq. Bu bir həkimlərin günahıdır. İndi biz yeni nəsil həkimlər bunun da öhdəsindən gəlməyə çalışırıq. Mən açıq bir şey deyim, bunu biraz da, nə bilim, bir fəxrimi deyim, bunu bir biraz doğru alınmas ama məsələn bizdərin apardığı doğru, məsələn, artıq İrana, Türkiyə gedən Azərbaycanlı xəstə sayı 150 azalıb. İnam artır, geri dönüş artırır. Biz seçimlərində günahdır. O ki qaldı ona. Onların heç bir bilimnə əsası yoxdur. Bax bir nümunə verim. Yanıma bir alis səhətdə həqqiqətən qadın danışanda heyranlıqla baxırsa. Ki buna deyə bilməzsən bu cahil bir adamdır. Yəni danışığına. Gəlib yanıma süd vəzi bunda da yenə bərbad bir gündədi. Və bunlarda təməl səbəblərdən biri kanser qorxusudur. Ya yəni, bu siz demiş Məratin bir adı var da, hə? yəni bunun bir qorxusu var yəni. Qorxan gözə də çox düşür. düşür. Ya qorxmayacaksan, beynini fokuslayacaksan ki bu olmayacaq məndə. İnandırım sik olmayacaq. Ona da inandıramam. Mən bilincaltının gücünə, o təh də şuur deyirlər, podsaznanie hmm. deyirlər, bilincaltının gücünə çox inanan bir insanam. Modern təhsil alıram. Modern bilim də bu nöro bilim artıq günümüzdə sübut olunmuş bir şeydir ki, mənim sahəmndən çox uzaq olsa da mən mücərrən koloba Ama ben ondan çok maraqlanıram ve çok da inanıram ona. Deyirəm ki, ay müəllimə, ay Ali Universitet müəllimi, bu adam Özbekistan'da bir profesör. Sizin dediğiniz, siz Hindistan değilsiniz, ben Özbekistan değilim. de. Bir tane video yayır. Amerika'da təhsil alıp budu budu, həqiqətən bu diplomlar gösterir, ay budu budu. Ben sizi muhalceleyeceğim. Kanseri muhalce, kanser artık muhalce olunur. Buradan oraya 3-4 bin dolar pul transfer edilirler. O da orada sizin dediğiniz. bitkilərdən bir şey hazırdır. Göndərir bunla inançla. İnanç gözəl bir şeydir. Bilirsiniz ki, dərmanların tətbiqində placebo qrubu var. Hı. Bu, yəni həqiqətən də inancın önəmlidir. Şey. Amma inanç bir yerə qədər də qadaşsən, orada əmələ gələn xərçəngi özü də sən bir şücdən də buradan sosial yardımı göndərsən ona, onu orada bəsləyirsən. Bir tərəfdən də bundan inançla mən onu öldürəcəm, bu mümkün deyil. İnançla onun əmələ gəlməməsini önləyə bilərsən. Amma sadəcə inanc yetmir digər şeylər də buna yardım etməlidir nə oldu bu vəziyyətdə gəldi yanıma bunun işıqlanmasını çox istəyirəm bir dənəsi bir həkim var adını çəkməyəcəm doğru deyil etik deyil adını qoyub professor türk eldi azərbaycanda reklam verir professor xəçəngin artıq müalicəsi var sağalır o şarlatanın Toruna düşən onlarca xəstəm var. Sual budur. Girilərdə indi heç kəs bax kimə terapiyanın adı qorxuludur. Kimsə saçı başı tökülsün istəməz, ay qorxuludur və bəzi ağır xəstələr kemoterapiya aldığı sırada vəfat elədikləri üçün elə bilirlər ki, sıftdir elə kemoterapinin təsirindən, amma əslində ağırdı, yeganə çarəsi oydu, ona getmişdi qorxuqları üçün imdadı belələrindən axtarırlar. Ne deyirik? Alternativ tibbdən axtar. Adam professor da girin. Bundan sonra adını verəcəm sizə. Veriliş biçin onun adını da verəcəm. Girin araşdırın. Türkiyədə katılmadığı proqram qalmayıb. Dəhşətli bir şeydir. Soruşuram. Xəstə gəlib yanıma. Demişəm ki, sizə bu lazımdı, bu lazımdı. Yoxa çıxıb 8 ay sonra veriliş bitse de biz devam edelim bence. Program bence... vakti bitse de devam edelim. <laughs> ben yo programa göre değil. Sizin için ya belki sabah bir yine de bir kimese bir 5 nefer bundan fayda görerse bu bizim şey avantajımız. 8 ay sonra gelip yarma. Beyin dahil metastaz var. 8 ay önce içine yok uydu. Sual verirəm harda edin. Çıxardıb düzdür. Instagram'da paylaşmışam onları. onlar <laughs> Üstünde hiçbir yazısı olmayan bu tulkalardı. Yaşıl dərman, qırmızı dərman, sarı dərman, mayelərdi, bitkilərdi. Bunları yazdılar, verdilər. 6.000, 7.000 manatla da çox pulları çıxıb buna. Və soruşuram. Necə olur? Necədir? Bax, məsələ budur. Bu bir biznesdir. Bu bir şarlatanlıq biznesidir və onların dərmanına su tökəcək, tökmək də cəhalətin, cahilliyin bəsləndiyi şeylərdir. E, mən indi götürüb profilimə Onkolog yassam. Məni bir nəfər yoxdu ki, yoxlasın ki, mən onkoloqam yoxsa yox. Bəli. Bu sistemlə işləməli. Hələ bir də, hələ bir də profilinin altına Tom Davidson və yaxud da ki, uzman. Uzman, uzman Halazı, boş, uzman, boş uzman sözü çəxişir. Uzman falan kəs, amma bir yabancı, bir Qadir oğlu. <laughs> və nə bilim, bir biraz Türkiyə yatkın, biraz Almaniya, əmin ol ki, körləməsinə turşu iyin xərçənsə alınsın deyir. Körləməsinə əzizim, sənin yanına gələn xəstə sayı mənim yanıma gələn xəstə sayından artıq. Bunu kim yoxlamalıdı? Onu mən bilmirəm. O məni aşar. Onun əlbəttə ki, bir bir onun bir o değil senzura diye bir şey vardı. Eskiden programlarda da vardı. Bu bir senzurası olmalıydı da bir. Bir sosyal medyanın da bir senzurası olmalıydı. Bu cür paylaşımlara da bir nezaret elemeldi. Sehiyenin buna nezaret edilen bölmeler olmalıydı. Belki de var bilmiyorum ama mübarize de aparırlar ama herhalde yetersiz bir şeyler var. Adamlar at oynadır. Bir İranlı hekim vardı. Ha. Onu Azerbaycan'dan kovdurdum ben. Altını çizerek söyledim. Kovdurdum onu. qaşda geldi çürüyüp dağılıb nə qədər də mənim biq dediyim məbləğin də üstündə məbləğləri çıxıb dedim dururam arxanızda. Verin məhkəməyə arxanızda dururam. Bilir kişi kimi mən dəvət də eləsinlər məhkəməyə. Arxanızda dururam. Gedin pulunuzu tələb elyin və onu verin məhkəməyə. Gedib pullarını tələb eləyəndə bunların pulunu verdi. Sakitcədə qaştıdıran. Halbuki bu hadise olana kadar onlarca o insanı artık tuzağına salmıştı. Ya bu gün Allah aşkına 2024. 24. kurbağayla ile muhalice eden insanlar çıkıp ortaya. Yani. Onun için. Zob, bir ara çıkmamıştık mı Zob hastalığın kurbağayla muhalice. Ha, ha Cehalet işte. Sizin bizim görevimiz iki insanın gözünü açarsak bu özü böyle bir Yani. Kimyə toxundunuz? Yəni kimiyə ilə bağlı belə bir şey var da. Sosial medianın gücü həqiqətən belə məsələn kimsə kimya terapiyası alır, çox məşhur bir adamdır. Onun bir şəklini vururlar. Bu əslində ə, insanlarda kedin muayenə olunum şeyi yox, əks effekt yaradır. Qorxu yaradır zəhərdir. Zəhər şey eləyir. Bunun reabilitasiyası yoxdur. Bizə özləri öldürürlər. Böyük bir plan var. Beş ailə yığıb hamımızı qıracaqlar. Dərman, <laughs> dərman mafiyası və s. və s. və ya bir dənə də add çıxıb firma dərmanı. Halbuki dərmanların hamısını hansısa firma istehsal edirdi. <laughs> yəni <gülüyor> dünyada 2-3 dənə belə böyük farmasevtik şirkətlər var. Onlar isə o da firmalı, onun adı var. Nəysə. Kimyə terapiyə Həqiqətən mi, qorxuludur. Onun əks təsiri nədir insana? İnsan ondan necə reabilitasiya? Tutaq ki, kemoterapiya aldı, sağaldı. Bəs onun reabilitasiyası aldığı da zəhərdir də hər halda. Bəli. O, o əslində Əslində Tural Bey, sizin bu sualınıza bizim tibb onkoloqları daha yaxşı cavab verər, amma mən sizə bir şey deyim. İstənilən bir şeyin bir xeyri ilə yanaşı mütləq bir zərəri var. Adi parastamol değil. Hmm. Çok adi bir şey. Başına aç, parastamol at gelsin. 2-2 atırlar, 3-3 atırlar. Karaciğerin bir nömrəli düşmendi. Parastamolu çok kullanmaktan fulminan, ildirim suretli karaciğer yetmezliğine giren insanlar var. Yani ildirim suretli o ki 24-48 saatte donor tapıp buna karaciğer köçürtməsən öldü gitti yani. Ama parastamol te temperatur düşürür, simptomları sağaldır. Yani bu insulin. İnsulini kəşf edən adama Nobel mükafatı verdilər. Evet. Bu bir bu bir dərmandır, bu bir istehsaldır. İnsulin kəşf olunana qədər şəkər xəstəliyindən insanların çoxu ölürdü müalicə olaraq. Yəni insulinin Hı -hı. bağımlı olan tip 2 diabetlərdən çoxu ölürdü, tip 1-lərin çoxu ölürdü yəni. Məsələ bundan ibarət. Hı -hı. Bəli, dərman biznesi böyük bir biznesdir. Məssədiyim ki, hətta bir o an ya, silah biznesi, petrol biznesi, narkotik biznesi bunlar realıkta bildiğimiz şeylerdi. Bunlardan böyle böyle bir meblağlar dönür onun başında. Ama yani ben bunun imeni, bazen deyirlere bu iğneni vurdular, insanı açıklar ya popüler bilsiniz. Populizm diye bir şey vardı da. İnsanların popüler, bu popüler bir tane sözü atırlar ortaya ki insanlar ona gelsinler. Hani o bir söz var ya danışır güya programın bakıra reytingi düşmeye başlayır hmm. o komik şeylerde Hmm. Başlayırlar kışkırmağa, bağırmağa, sındırmağa, dağıtmağa. niye ilgi çəkəcək o. İlki Bir dənə bir şey qabağıma. Aziz Sancar kimi Nobel ödüllü bir duhanın, bir duayenin Instagram'da mesela 100 bin takipçisi varsa İranlı biri var, işi Türkiye'de biri var ancak göbeği oynatmakla meşguldü Kabağıma çıktı diye. Adamın 5 milyon takipçisi var. Bu populyar ay bunu vururlar. O 5 ailə bunu qəsdən eləyir ki, dərmanın satsın, belə eləsin. Hətta üzülürəm ki, bəzən çox tanınmış həkimlər belə kimyaterapiyanın kimyaterapiya təbii ki, baba. Kimyaterapiya başqa adı zəhər deməkdir. Bu bir zəhərdir. Zəhər söz mə, görürsüz, indi sizi əmin edirəm, deyək ki, bu proqram getsin ora, 2-3 nəhər ağ köçət deyəcək ki, tanınmış cərrah onkoloq Ceyhun İsaif, Tural Bey'in ne bileyim bu sohbetler verilişinde dedi ki kimya terapiye zeherdi. Kardeş zeherdi ki saçımı tökür, başımı tökür, kaşımı tökür. Ha? Ama biz bunun, bu, bunun elave tesirleriydi. Ama biz bunu bu zehri ona göre bedene verir ki o senin vücudun kanser hücresini öldürür. Sen saçın tökülüp sabah saçın indikinden daha güzel yerine gelecek. Üreh bulanma kusmaların başlayıp karın ağrısına düşüp ishalin olacaksansa bu toparlanacak. Ama o kanser hücresi ölmese o biyak dediğimiz kimi vücudunu sarıp seni öldürecek. Yüzde yüz ideal bir şey yoktu. Yüzde yüz ideal bir insan yoktu. Hatta fizikada ideal gazlar kanunu var. Orada değil ki eğer ideal şerait olsaydı yani normalde yok öyle bir şey. Məhətti bundan ibarət. Necə işdir, o kimya necə işdir. Onu bax, məsələn görsüz tip bu ədraz əsə belə deyim, dərman sektoru çox sürətlə inkişaf elir. Artıq məsələn tibbi genetika, bioloji altyaplarına girirlər. Məsələn günün məsəl sizə bir şey deyim, 20 il bundan qabaqdan 30 il bundan qabaq südvezi kanserinin Muajcesiyle indikinin arasında dağlar kadar fark var. İndi başa düştüler ki süt vəzi xərçənginin hamısı birbirinin neyini değil bunun grupları var. Bunun içinde her pozitif grup var. Buna akıllı ilaç eşitmiş olarsınız. Üzü çok bahalı ilaçlar. Akıllı ilaçlar değiller de biz ona bu transuzma terkipli derman her septin değiller. onları istifade değiller. Niye? Onun adına bakın. Tip de hedefe yönelik tedavi. Akıllı baktılar ki ya bu dört tane gruptu, bunun dördüne de biz kimya veririk. veririz. Dört, dört tane insandı, dördüne de aynı aynı diagnostik olup Süt her çünkü dördü de kimya alır, bunun ikisi efekt alır, İkisinin hiç kulağının dibine de dön. Tip bunu araştırdı gördü ki bu ikisi luminal gruptu. Bunlarda başka faktörler var. Şimdi ben tipin işine hmm. hormon reseptörleri pozitif gruptu. Bu kimya terapiyadan cehme 30 faiz fayda görür. 70 faiz görmez. Bu birisi triple negatif gruptu. Agresif gruptu. Ama kimyoterapiye çok yakışı fayda görür. Kimyoterapiye ne nereye bir çıkabilir onlar. Aa bu birisinde her pozitif diye hücreler var yemiş. Götürürler ona akıllı ilaçlar oldu. Akıllı. Yani gedir sadece ora bağlanır. O hücreyle öldürür. Saçı tökmez, başı tökmez. Elave tesirleri minimumdu. Hedefe yönelikti. Sən də bu əziyyət çəkib, qardaşım, bunu istehsal eləmisənsə, bunu piyasiyə buraxırsansə, təbii ki, ilk başlarda qiyməti çox bahalı olacaq. Hal-hazırda, eee, bu turaların son zamanlardakı genetikaya marağı da ona belə uyğun sual verim. Eee, yalnız bu qədər xəstə gəlir, əlinizdə bir data var artıq. Bəli. E, ən çox hansı bölgəmizdə xərçəngə rast gəlinir? süd vəzi ilə bağlı. Ər. Onu konkret olaraq deyə bilmərəm. Onu məsələn tiroidlə bağlı demək olar. Tiroidlə bağlı hardadır? Tiroiddə məsələn tutaq ki, deyək ki, şimal və cənub bölgəsində daha sıx rast gəlir. Yodun əskikliyi olan yerlərdə, yod problemi olan yerlərdə də süd vəzi üçün elə bir data yoxdur təlimimiz. Yəni süd vəzi üçün. Ha, məsələn mən bunu deyə bilərəm, dünya çapında deyə bilərəm. Məsələn, qara irklə müqayisədə bəyaz irq deyirlər, siyahılarda daha az az rast gəlinir. Statistik olaraq sübut olunmuş bir şeydir. Niyə görəsən? Onu onu şey, hər halda Covid-də də elədilər. Dedilər ki, Covid-i çox yaxşı keçirdilər qara irq. Onların nə bilim amma qara irq az rast gəlsə də aqressiv qrupu daha çox rast gəlir bu da başı içində. Məsələn, dedim ya, Avropada Asiyadan daha çox rast gənir. Hə hmm. bunun bəzi səbəblərini də izah elədik yani. Amma bəzi genetik yatqı, ya, bilirsiniz də, adları da var. Hmm. Erməni xəstəliyi, Yahudi xəstəliyi, hmm. sırf bu millətlərə özgü şeylər də var. Məsələn, FMF xəstəliyi dediyimizin başqadır, Yahudi xəstəliyi idi hə. məsələn. Bu bu özgüdür, bu genetikdir artıq. Bu artıq onların genindən gələn bir şeydir yani amma biz də sözünüzdən çox qırağa çıxmırıq. Söhbət çoxdu, laf çoxdu. Bir söz deyisiz onu beşi ilə eləməsiniz amma onda birdən hədəfdən yayınırıq. Azərbaycanda konkret bu bölgədə süd vəzi xərçəngi daha çox rast gəlinir. Bu bölgədə ki mən yetəri qədər bir data var əlimdə onu deyə bilmərəm yəni. Yəni bölgə olaraq yayğın hər yerdə. Hər yerdə var. Hər yerdə. Burda kişilərin ə risk -ro -ro rolu nə qədər? Y risk soruşdum. Kişilərin rolu nə qədərdir ki, öz həyat yoldaşlarını bəs müayinə ilə bağlı təşviq etsinlər. Çünki belə başa düşdüyüm qədərilə kişilərin öz həyat yoldaşlarında baş verən şeylərdən xəbəri yoxdur. Və ya xəbəri olanda o qərar vermə hissəsində o qədər də Məsələn, göy hakimə gedəyi yox, amma Hindistana gedəkdə daha çox niyəsə görə dəstəkləyirlər. Yəni hakimə getmək daha məntiqli olardı. Bir yəni, də dost şeyi var, səs yayılıb, yəqin yəni, keşitmisiniz. Ay o falan dərmandır, dərmanın adını deyirlər. Nə bilim ata verir, əşiyə verir o dərmanı, bilmirəm, o dərmanla müalicə edibmişi, şey. xırp kəsib, hamı bu səsi paylaşır. Evin içində olan kişinin, bu ata da ola bilər, qardaş da ola bilər, oğul da ola bilər və s. Onun rolü ne qədərdir? Mesela gelen kadınlar kimden gelir? Hayat yoldaşından beraber mi gelir? Hayat yoldaşına deyəndə onların reaksiyası ne olur? Yani kişinin öz qadınına desteği ne qədərdir bizde bu məsələdə? De? Ben derdim ki bizde Azerbaycan'da bu azımsanmayacak qədər var. Ama yine de mesela gelir dersen ki ay dayı, ay anam ben ya bunu bilirim? Aşırı cahil insanlar idik de dedik geçer. ailələr də var. Burada sözün gerçek anlamında ne yalan söyleyeyim? Təhsilin çox önəmi var. Yəni ali təhsilli ailələr gələndə onlarda gecikmələri daha az görürəm. Daha az görürəm. Çünki sonuç itibari ilə təhsil, dünya görüşü, modern dünya ilə iç içə olmaq, yəni bunlar görə bilirlər və tez üstünə çıxma, tez bilgilənmə. Bölgələrdə siz dediyiniz faktor daha çoxdu. Hələ-hələ ucuqar bölgələrdə lap da çoxdu. Yəni qadın ki, o qadın ki, heç oxumayıb, heç təhsil almayıb, gözün açandan ailə qurub, iş ancaq uşaq doğub, toy oxca saxlamaq olub, təbii ki, bunlar bizə müraciət eləyəndə Allahdan az rastanır bu, bu, bu kəsimlə. Böyük əksəriyyəti gecikmiş olurlar. Böyük əksəriyyət. Böyük əksəriyyət. Kişilər bəs Nece tutulur bu hastalığı? Kişilerde de var. Ama çok nadirdi. Mesela benim bugüne kadar 7 tane kişi süt vezi kanseri hastam oluptu. Ama kişilerde dişin ilginç tarafı budur ki eğer kişide süt vezi kanseri varsa o daha agresif gelir. Çünkü yapışıktır ya. ya. Kişilerin naturasından bağlıdır. Daha agresif gelir. O kişi olur. niye tutur ki bunu? onda? tutmaqla alakalı. kişidə də süd vəzi vardır. Səndə də süd vəzi Niyə olur biz? Qadında faktorlardır ki, mesela menstruasiyası tez olsa, nə bilim süd verməsə. Amma bu... indi bir şey deyim. Burada, genetik, faktör burada genetik faktor çox Baxın. Genetik danışmanlığın gösterişleri var. Bizim insanlar o qədər hayaküyə gedəndilər ki, o eşittim ki falan yerde genetik laboratuvarı açılıp gidip genetik test verirsem, bundan da öyle değil zaten. Genetik senin genetik analiz herkes on değil herkes kesin analiz versin cevabım negatifdi ve ben hiç vakanser olmayacağım yanlıştır böyle bir şey yoktur tabii ki sen gittin genetik test verdin bizim BRCA dediğimiz genetik senin testin pozitif geldiyse o kadınlar yecane kadınlardı ki biz deyirik ki gelin sizin süt vezinizin götürek Angelina Jolie kim? Angelina Jolie kim? Niyə? Çünki sən 90% buna yaxalanacaqsan ömrünün sonuna qədər. Sənin riskin çox. 90% nə deməkdir? Genetik testlə də kişilərə gəlirəm. Genetik tanı getməsi gərəkən kimlər ola bilər? Anada var, xalada var. 2 də nə yaxın akrabada həm birinci, həm ikincisi və ana nəslində varsa, bir genetik danışmanlığa getməlidir, genetik test verməlidir. Baxın, indikasiyonlardan birinə gəlirəm. Nəsildə kişi südvezi xərçəngi var. risk inanılmaz yükselir. Ne demekti bu işin içinde genetik faktörün rolü var demekti. Hmm. Eğer bir kadının dese ki dayımda, atamda hiç atam yok. Dayımda bu nesilde bir tane daim oğlunda birinde ben de mesela e, yakın birinci dereceli akrabalarımın içinde kişilerde kanser var meme kanseri Onların riski necə ki anasında, xalasında, bacısında olanlar qədər yüksəlir və onların genetik danışmandlıq eləmə ehtiyacları var. Bu nə deməkdir? Demək ki, kişilərdə, amma Allahdan bu genetik faktor o qədər minimaldı ki, kişilərdə cəmi 1% rastlama ehtimalı var. Qadınlarda niyə daha çox rastlanır? İşte o yumurtalıqların o ayda bir dəfə olan dövrdə, o verilərdə o hormonal basqıya görədir. Məs buna görə verilişin başlanışında dedim ki, nə qədər erkən başlayıb Nə qədər gec bitərsə, bu nə deməkdir? Menopausal cycle. Bu qadın, bu qadının süd vəzləri, yumurtalıqların hormonlarına o qədər uzun müddətli məruz qaldı. Onun riski daha çoxdur. Demək ki, burada hormonların rolu daha çoxdur. Hə dəyərsən ki, kişidəki yumurtalıq yoxdur. Yəni hə, amma burada genetik faktorlar olur. Evet. Buyur, buyur. Ə, müayinə ilə bağlı dedik ki, 30-lardan sonra başlamalıdır ə bunun niyə 30-dan sonra? Yəni bu hansı şeyə dayanaraq belə bildirdik 30-dan sonra, 40-dan sonra isə hər hər dəfə getmələr. Yəni 40-dan sonra hər dəfə getməlidir bütün qadınlar mı, yoxsa məsələn profilaktik müayinələr nə zaman olmalıdır? Hə. Özətini beləlik. Bir kədə mənim 11 yaşında bir xəstəm vardı. Süd vəzi xərçəngi iki tərəfli. Sarkoma Vefat etlerdi. Bizden gitti başka bir soru. Ben onun peşine düştüm ki ne oldu bunun akıri? Belli oldu. Ha, 15 yaşın altında çok nadir görsenler. 25'in de altında çok nadir görsenler. Buna tarama programları değiller de sizin dediğiniz odur. Tarama programlarına tabi tutmak. Ölçeden ölçeğe değişir. İngiltere'de bir başkadır. Amerika'da bir başkadır. Bu statistik məlumatlara əsasən. Statistik məlumatlar. Niyə 30-dan 40-dan sonra? Çünki bir pik dövrü var da. O dövrdə daha sıx rastlanır. İkincisi, məsələn, mamoqrafiya niyə 35-dən altında eləməyə meylli deyilik? Çünki mamoqrafiyanın 35-in altında olanda qadın gənc olduğuna görə süd vəzi sıx olduğuna görə mamoqrafiyanın həssaslığı azalacaq. Etdiyin mamoqrafiyanın çox böyük bir faydası yoxdur. Mən Azərbaycan üçün bunu deyim. Bütün qadınlar bunu eşitsin. Ayaş 16-dırsa Ayda bir defa mensual sıklan bir hafta sonra kadınlar beyinlerine bunu sokmalıdırlar. Üzgünüm ifade Yani bunun başka ifadesini bilmiyorum. Beyinlerine bunu koymalıdırlar. Alternatifi nedirse sinonimi bizim dilde. Hmm. Ki bu ayda bir defa sadece özüme ayın bir değgesini ayırırım. Ben bunu çok sevirəm bu sözü demeye. Var. Social'da bir ekip var Türkiye'de. Bunlar bir araştırma paralar ki Türkiye'nin 48 faizi her gün 3 saat bir dəqiqəsini sosyal medyada geçirirler. Bizim ise kadınlardan istəyimiz budur. Menstrual sikl gören ve görmeyen. Ayda bize sadece sizin üç dəqiqəniz lazımdır. Ayda bir defa o da. Muayene etməlidirlər. 25 yaştan sonra ilde bir defa Menstrual Sickle'dan sonra ultrases muayenesinden tövsiyə tövsiyeliyorum. Ben artık bütün programları atıram. Ben bunu sırf Azerbaycan üçün deyirəm. 30 yaştan sonra Əgər genetik riski varsa, mamografik müayinə mütləq olunmalıdır. Əslində 30 yaşdan sonra 25 yaş. Məsələn deyək ki, bir qadın var. Xala xərçəng, ana xərçəng, xalanın qızı xərçəng. Baxın, ana nəsil də var. Riski yüksəkdir. Bunun mamoqrafiya ilə məən çox bir anlamı yoxdur. Ola bilər, amma bunun təqibini MRT ilə aparırıq. Bunları istisnai qrup eləyək də. Deyək ki, çox yüksək risk qruplarının daha yaxın təqibi, daha irəli müayinələr lazımdır. Amma gənel qadınlar istəyi risk qrupunda olsun, istəyi risk qrupunda olmasın, 35-40 yaş arasında bir dəfə mamoqrafiyadan keçməsi şiddətli tövsiyə olunur. 40 yaşdan sonra isə ildə bir mamoqrafiyadan keçməsi boynunun borcudur. Hatta genetik olmasa da. Dekli yoktu. İlde bir defa mamografiyadan keçmesi boynunun borcudur. İlde bir mamografiyadan, ilde bir uziden keçmesi tövsiye olunur şiddetle. Çünkü çok yani. Sual verirler biraz da işi ayda Ay doktor, imka, hayır, o imkana bakmaz. Ayda bir defa McDonald's'a gitme. İl üç defa gitme. Gidip Birinin hayır işine gitme. ora 100 manatı salma o pulu. de de öyle değil. Hı. Onu koy kral için ben birliğin tamamında bununla gidip mamografiyamı geçeceğim. Edebilir mi bunu? Bunu Azerbaycan'da etmeyebilecek neçe faiz ailə var Allah aşkına. Onu bana biri düşün anlatsın. İstese yalanlar. Yen yəni, azından bunuza bunu, yığırıq da. Ən azından bunu elə onu balansdırılmalı. Yenə də müəllim qorxulu qorxudur. Niyə? Gedəcəm, bu çıxacaq, a, bundan sonra bir dünya pul lazımdır. Yoxdur biz biz ərtələməyi sevən bir millətik. Bu da bizim çuçukluq travmamıza bağlı. Elə böyüdülürük çünki. Uşağın işini həll eləyim, qızın işini həll eləyim, siz demiş, cehizim verim, ələ verim. Ondan sonra nəvə başlayır. Əşi bu qalsın, əşi bu qalsın, əşi bu qalsın. Sonra nə olur? Bizə gələndə o gecikmiş olur və biz də çaresiz oluruq. Test tapılsa, məsələn, ildə bir dəfə ehm müayinə olunur və müəyyən olunur ki, çeydir. Test tapılsa, ə burada mütləq kəsim olur, yoxsa o dediyiniz xərçəng günümüzdə xərçəngin cərrahi müalicələri var kimyaterapi var, müalicə var, şua var, immuniterapiyalar var. Mm -hmm. Artıq müalicə sektori. Amma günümüzdə onkologiya problemindən ən azından güncəl olaraq bu günçündən danışıram. Mm Hıh. -hmm. Cərrahi müalicə bu işin təməlində dayanır. Kəsirsən, yəni tapıldı, kəsdin və salam. Xeyr, ondan sonra, sonra xoşbəxt <sukların> yaşaya bilirsən, yoxsa bayaq dediniz mənə çox qorxudunuz. <laughs> <laughs> yəni, e, sağ ki indi bir xərçəng çıxdı bir adamda. Hmm? Getdik ilk vaxtlarıdır. 6 millimetri bayaq dediniz, götürdük onu. Sonradan bu adamı yenə deyəcəksiniz ki, 10 il ömrü qaldı. Yox, xeyr. Da yaşaya bilər də. Mənimsə o... nümunə verim. Maştağa kəndindən bir xəstəm var, pasiyentim var. Müəllimədir. Baçını bağırsaq kanserindən əməliyyat eləmişəm, özünü bir neçə dəfə konfranslarda göstərmişəm də xanım. 11 il bundan əvvəl əməliyyat eləmişəm. Erkən mərhələdə 11 ildi. Özü oturur maşınına gelir. Kontrollarına keçir tertemiz çıkır gelir. Normal hayatına evet. devam ediyor. Sadece kontrol olmak lazım. Kontrol olmak lazım. Ve sende kontrol olmak için bayağıdan değil o söylememizin sebebi budur. Da. Yani çöğür tatı vur tatı budur. Yani kanser olduğunu olmadın. Bu muayene ettirmek zorundasın. Benim çok sevdiğim bir slide var. Benim sunumlarımda. Orda yaziram ki məqsədim sizə zoologiya anlatmaq deyil. 3 dənə şəkildir. Birində balaca bir mən kəttə böyümüşəm kənd uşağı olmuşam. Balaca bir buzovdur. Oğlan uşağı. Buzov. 2 ildən sonra dönür olur bir öküz. Həqiqətən öküz olur da bilirsiniz. 3-cü <laughs> <laughs> slaytdə də 3-cü slaytdə də bu matadorlar yoxdumu? Onların bir şahssızının fotosunu qoymuşam ki O öküzün boynuzuna keçi vur. <laughs> bu böyle. Bütün kanserlerin buzov merhalesi var. Kentte görmüşsünüz, görmem sebep. O buzol. Ayağının üstünde zor durur da yeni Hı. biber Biberonla süt veresen, <laughs> itelesen yıkılara. Bizim derdimiz kanseri o merhalede yakalamak. Sonra deyirəm ki bak, indi iki yıldan sonra oğul istəyirəm, çıksın bu öküze biberonla süt versin. bu öküzün qabağına çıxanda bu matadorun bura bunun bunun günə düşəcəksən yani. Bütün profilaktik müayinələrin, skrining testlərin, bu qədər boğazımızı yırtmağın təməlində budayanır ki, bax o mərhələdə aşağılı. Mən bir barmağımla bu bardağı aşırda bilərəm. Deyilmi? Bir barmağımla sizin o bustulu aşırda bilərəmmi? Bizim dərdimiz budur çu. O elə bir mərhələdə çıxarılsın əzizlərim. Onu bir barmaqla aşırda bilək. Aşırda bilirik. Sağalda bilirik, qurtarabilirik. Ömrünün sonuna qədər digər insanlardan fərqin olmamış kimi yaşaya bilərsən, sənin əlindədir. İndi yəqin ki son olaraq bizdə deyəcəklər ki, süd vəzifə çıxardıldıqdan sonra adın üçün bu həm də bir bədəni də əlvandır estetik. Şey, estetik bir şeydir. Ancaq cür ürküyür, hələ də gözəldir. Ə. Onu estetik olaraq hansısa bir formada burada artıq plastik kirurji şeyidir də. Yəni onu etməkdir. Çünki bu burada psixoloji bir məsələdir də. Yəni bu adam yenidən bəlkə də terapiyə getməlidir, psixoloqla danışmalıdır. O dediyinizə beyində çönməlidir ki, yəni belə başa düşdüyümüzə qədər son 200-300 il bir o elmin tibbino inkişaf etdiyi bir şey. Biz elə bir mərhələyə gətirib ki, əslində çox şeyin çarəsini tapa bilərik. Əgər onu vaxtında tapsaq. Bəli. Yəni elin bunu deyir ki, mən vaxtında tapsam bunu düzəldərəm. Hə, rutin Get yoxlanış. Rutin yoxlanış getməydilər, yoxlamadılar. Estetik tərəfdən də istəyisiniz qısaca hə. mən on deyim. Bir kərə erkən mərhələdə aşkarı çıxarılan tümörlərdə süd vəzini tam götürmə kimi ehtimalımız çox düşük olur. sadece o bölgeni götürmemiz yeterli olur. Yaygınlaşmamıştı. Diye ki tam götürdü. Bizim çok hastalarımız var. Yani çok götürdüğümüz hastalar var. Günümüzde estetik cerrahi o seviyeye gelip çatıp ki bizim mesela kamandamızda benim estetik cerrahım var. Ben bana deyende deyirim ben her şey oluk değilim. Her şeyi özüm eləmirəm. Ben onkoloji tarafını eləyirim. Komandamın estetik cerrahi girir. O bir sorun değil günümüzde. Eyni siyansla implantla onu berpa eləyirik. Yəni təbii ki, əskisi qədər olmasa da, bəzi qadınlar var ki, kanser xəstəsidir, süd vəzidi də hətta deyək ki, özünün də xoşuna gəlməyən bir vəziyyətdədir. Hı. Heç kanser olmasa belə estetik əməliyyat düşünürdü. Cirir əməliyyatla kansərdən də qurtulur, estetik də olur əvvəlkindən. Estetik sorun deyil. Günümüzdə məs bu estetik, yəni təbii ki, qadın üçün əhəmiyyətli bir organdır, qadının psixologiyası üçün çox əhəmiyyətli bir organdır. Ona görə günümüz cərrahiyəsi qoruya biliksə qorumaqdan yanadır. Hmm. Koriye bilmir ise de deri canın sağ olsun, canını sıkma. İşin maliyetin biraz artırır. Çünkü estetik cerrah koyulan implant işin maliyetini artırır ama en azından estetik sorunun gayrın eskisi kemiği olmur. Ona göre de günümüzde güncel olarak onkoplastik plastik cerrahiye gündeme geldi. Yeni terim haline sonu. 20 yılda, hmm. 25 yılda ortaya girdi. onkoplastik plastik. Ama bir şey var. Bazı cerrahlarımız kadınlarımızın etkisi altında olarak Onko plastik cərrahiyyədə onun onko hissəsini plastik hissəsinə qurban eləyir. Məsələn az götürür, nə bilin biraz daha görüntü yaxşı olsun deyə fərqli şeylər eləyir. Sonra nə olur? Residivlər yarandır. Adına crossla düzəldir. Sən onko plastik. <laughs> onko plastik cərrahiyyədə onkologiya prinsiplər plastik prinsiplərin önündə olmalıdır. Öncə işi radikal gör. işi tertemiz gör. Ondan sonra plastik çerde yine de diyelim Allah düşür, plastik o kadar ileride inşaf eledi ki. Yani indi göbeğinden ya kardeş karnın da var ya karnı bir kessinler sen Mehmet düzelsin. Doktor de. bunların Hı. da protokolları var. Bel. Prot protokollar Neci yenilenir? O sistem neci işlenir? O belli bir zamandan sonra, üç ilden bir, beş ilden bir, böyle bir yayınlar... Siz kim deyir ki protokol yenilendi? Biz onu takip ederiz zaten. burda nə o da şeydir hə, təzələndi, təzələndi. təzələndi də bu təzələndən baxırsan ki bu təzələndi deyək ki deyək ki bir Əli Məmməd Pirvəli oturub bunu təzələmir. E, bunlar məsələn üç-beş il belə hər konfranslarla, yüzlərcə araşdırmalarla gəlirlər yeni qaydlayn deyirlər. Hı -hı. Yeni qaydlaynlar çıxır. Hı -hı. Məsələn Avropanın qaydlaynı ayrıdır. O məsələn kildən bir yenilənir o baxışdan Amerika'nın guideline bənzər olur amma ümumi dünyada qəbul olunan bir protokol olur da ona uyursan yani. Hmm. Məsələn deyək ki, İngiltərə deyir ki, qardaş mənə ildə bir mamoqrafiya lazım deyil. Mən 2 ildən bir mamoqrafiya eləyirəm. Məsələn Türkiyə deyir ki, mən ildə bir mamoqrafiya eləyirəm. Ümumi götürəndə bir ortaq nöqtəyə gəlmək olur. Çox sağ olun doktor, gəldiyinizə görə çox maraqlı idi. İnanıram yormadım sizi. Yox. Yo yo, niyə ki? Əslində bizim ə, izləyicilərimiz üçün də Əminəm ki, maraqlı oldu və bəziləri için də artıq o işıq tutdu ki, bəlkə gedim yoxlanım. O bəzən də yəqin ki, təcrübəniz var. O bəlkə gedim yoxlanım deyənlərdə də sağalma şey olur ki, ha, ya, yaxşı ki vaxtında. Qorxma. Amma fərqində ol və gec kalma. Bence özəti bundan bağlaya bilərik. Qorxmayın. Qətiyyən qorxmayın. Həyatınızı yaşayın. Hər şeyni unudun. Korkmayın ama sağlığınızın ferginde olun ve hiçbir zaman geç kalmayın. Teşekkür ederim. Çok sağ olun. Görüşürüz. Kismet olsa.